Bura Azərbaycanın sənaye şəhəri adlandırılan Sumqayıtdır. Bu insanlarsa sənaye şəhərində yaşamaqlarına baxmayaraq yay demədən, qış demədən qul bazarında saatlarla bir tükə çörək pulu qazanacağına ümid edənlərdir. Hər gün onlarla insan Sumqayıtın qul bazarına toplaşaraq kimlərinsə onlara iş buyurmasını gözləyir. Vətəndaşlar deyir ki, elə həftələr olur ki, evə bir qəpik belə apara bilmirlər. 20 ildir bu bazardayam, bir dənə iş, aylıq işə girə bilmirəm. Hara gedirəm, hamısı öz adamlarını tapırlar, pul istəyirlər. Nə zavodu var, nə fabrika var. Dolana bilmirik, vəziyyət budur. Atam Çernobıl işləsin, ikinci qrup ələldir, mənim canım yoxdur, dolanıram. Vəziyyətim sıfıra gələm, bir gün işləyirəm, 10 gün işsizəm. Vəziyyətim də pisdir, bu boyda millət qalıb işsiz güçsüz. Bir dənə zəhmət olmasa, gəlsin bu bazarda bu işsizlərə köməkliyə eləsin. Gəl, harasa bir gedirik ora, yazıblar ki, işsizlik yeri, iş yeri zadı var. Harada var o iş yeri? Biz də işləmək istəyirik, biz də 5 manat 10 manat qazanmaq istəyirik. Evimizdə çörək pul aparmaq istəyirik. Biz də yaşamaq istəyirik. Ay yaşa, hamı yaşamaq istəyir. Vaxta bir dənə ətrafı da çək gör millət burada, nə qədər əhali var burada. Bazarı bax, əhalinin gör, nə qədər əhali var burada, hamı işsizdir. Hamı işsizdir, hamı işə gücə ehtiyacı var. Hamının evində balası var, uşağı var, ehtiyacı var. İşdən ötürü gəliblər burada. Çörək puldan ötürü gəlib. Yuxarıda oturanlar buranı gəlsin, bu da bir maraq. Gəlsinlər, heç olmasa bir söz demirik. Onlar demirik ki, gət bizə pul vericilən. Gəti bizə əlavə pul verəcəm, biz pul istəmirik, bizə iş versin, iş deyək, maaş verir, 120 manat maaş verir, 120 manat, 130 manat, cəmat nətər işləsin, nə dolansın. Burada özünüz gördüyünüz kimi Sumqayıt şəhərində daş bazarına çıxırıb. Bütün millət burada axşama qədənə dayanmaqdan, durmaqdan ayaqları yorulub. Heç kimin imkanı yoxdur, imkansızlıqdan da ki, özüm kirayədə qalırım, iki dənə körpənin yiyəsi. Bir dəqiqə kirayənin vaxtıdır, heç ona ödəməyə pul yox, imkan yoxdur. Yəni, belə bir vəziyyətdir də xanır, hökumətimizdən şey gözləyirik ki, yardım eləsin. Nəsə axır, bu yüzlərlə adam var burada. Mən uşaqlarımı dolandıra bilmirəm. Ailəmizi dolandıra bilmirik. Biz bu sözümüzü kimə deməliyik? 25 ildir biz burada yaşayırıq. Bizim rayondan bir nəfər gəlib maraqlanmayıb ki, siz harada yaşayırsınız, necə yaşayırsınız, vəziyyətiniz necədir, nə işlə məşğulsunuz. Bizim məmurlar heç kim bizdən soruşmur. Bütün günü fəhlə bazarında qul dayanırıq. Bizə heç kim işə qəbul eləmir. Bizi işə aparanlar da cah pulu verirlər, cah vermirlər. Bizi arladırlar. Kiralarda qalıram, çatdıra bilmirəm. İki dənə uşaq oxuduram. Nəm dayanmıq da çörək puluna görə, ac qalmamaqdan ötər, sürünməməkdən ötər, yaşamaqdan ötər çıxırıq bura ki, bəlkə bir tükə çörəyin yiyəsi olar. İş yoxdur, olanda olur 5 manat, 10 manat, nə ac qalmamaqdan ötən yaşamaq üçün çıxırıq bura. Daş bazarında, fəhlə bazarında işləyirəm, amma hal-hazırda iş yoxdur. Cəmaat acından qırılır. Özüm də kimlə onun işdə, türmədən çıxmışam. Yəni, o çıxandan bəri, qardaş, mən iş tapa bilmirəm özümə. İmkan varsa, xahiş eləyəm bu yuxarıda oturanlardan, böyük adamlardan. Müsiyyənlərdən. Hə, şey eləyənlər, yuxarıda oturanlardan da, müftəyyənlərdən. Bizə iş versinlər. Cəmaat burada acından qırılır. Ailəliyəm, iş tapa bilmirəm. Heç qapıdan belə iti qovan kimi qovu var. Nə deyəcək elə ki? Həqiqə yaxşı öyrənməmişəm də. Hə, yaxşı öyrənməmişəm. Biz kimi iki bilər, nətini rəftar eləməlidir. Aşağı səviyyədə sayırlar da bizi. Fəhlə adamam da. 150 manat nədir? Vabşi iş yoxdur, qardaş. Həftələrlə burada dayanırıq, az qala acından abo yiyək evdə. Yoxdur iş, qardaş, yoxdur. Pul tapa bilmirəm ki, bir dənə polver alım. Buna bax. Bax, tapa bilmirəm ki, bir dənə polver alım. Evdə də ki, aclıqdır. Arvad uşaq acından abo yiyir, qardaş, iş yoxdur. Sumqayıt şəhərində demək olar ki, hər il yeni bir zavodun açılışı olur. Elə bu ilin fevralın 18-də Sokar Polimerin yüksək sıxlıqlı polietilen zavodunun açılışı oldu. Bu, yüzlərlə işsizin işlə təmin olunması deməkdir. Vətəndaşlar deyir ki, bu zavodların açılmasına baxmayaraq, onlara orada iş vermirlər. İş üçün müraciət edəndə müxtəlif bəhanələrlə onların iş müraciətini geri çevirirlər. 11 baş ailə ilə qardaş, evsiz, eşiksiz bu küçələrdə əsirir, çörəkdən ötürü. Deyir, əhali 5% işsiz var. Bəli, 5% işsiz var, inanın biz prezidentimizə. Amma həmən iş yerlərinə bizi qəbul eləmirlər, qardaş. Deyir, yaşın çoxdur, 52-51 yaşım var.
51 yaşım, 52 yaşım varsa deməli mənim ailəm azından ölməlidir. Heç bir zavod, fabrik bizi götürmür işe. Çıxmışıq burada onun bunun qapısında işləyirik. Kim də bizim pulumuzu verir, kimsə bizi alladır, vermir. Bu vəziyyətdə yaşayırıq. Deyir, zavodda işe düzəlməzsin, adi fəhlə üçün sənin yüksək vəzifəli bir şəxsə tanışın olmalı ki, səni işe götürməlidir. Bizim də elə bir adamımız yox. Onda deməli biz bu ölkədə azından ölməliyik, qardaş. Burada 500-də artıq işsiz əhali var. Sumqayıtın icra başçısı bir dəfə gəlin maşınla buradan keçir, bu cəmaatı maraqlanmır ki, bu cəmaatın ailəsinin çörəyi var ya yox.